Müğənni İbrahim Borçalı faciəvi şəkildə dünyasını dəyişən oğlunun yoxluğuna alışa bilmir. Biqaz xəbər verir ki, Müğənni Instagram hesabında faciəvi şəkildə itirdiyi oğlu Rəhimin fotosunu paylaşıb. İzləyiciləri paylaşımı ürək ağrısı ilə qarşılayıb. Hər kəs Rəhimə rəhmət, İbrahimə isə səbir diləyiblər. Qeyd edək ki, Rəhim Gürcüstanda dostu ilə birlikdə ağır qəzada dünyasını dəyişib. Həmin fotonu təqdim edirik. Allah rəhmət eləsin.